Qusarda evdən bir ailənin 520 meyidi tapılıb. Hadisə gecə saatlarında şəhər arasında qeydə alınıb. Ailə üzvləri olan 5 nəfərin meyitləri mənzildə aşkar edilib. İlkin ehtimala görə onlar dəm qazından boğulub. Hazırda ekspertiza təyin edilir. Məlumata görə fevralın 17-sində Qusar şəhəri Heydərəliyev küçəsində yerləşən çoxmənzili yaşayış binasında mənzillərdən birində 1987-ci il təvəllüdlü Rusif Şixov, arvadı 1993-cü il təvəllüdlü Əminə Şixova və onların 3 azyaşlı uşaqların ölməsi ilə bağlı məlumat daxil olub. Azyaşlılardan ikisi qız, biri isə oğlandır. Faktla bağlı Qusar rayon prokurorluğunda Cinayət Məcəlləsinin 314.3-cü səhlənkarlıq ehtiyatsızlıqdan 2 və daha çox şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb. Hazırda intensiv istintaq tədbirləri davam etdirilir.